Mənim Möhsün Abdullah İlyas oğlu. Harada yaşayırsınız? Bakı şəhərində 62-ci ildən Bakı şəhərində yaşayırıq. Ağaddaş Qurbanı 49-da. İndi kimi yaşayırım deyik. Yoldaşım deyik, oğlum var. 3 nəfərik. Anam da o vaxt 62-ci evi almışdı onlardan otağı. İndi də qardaş, deyir ki, özü də gəlmir. Özü yoxdur da məsələn. Özü ölür. Kimdən ki biz ev almış anam alba vaxtı. O adam rəhmətə gedir. Küçə kimin adı? Onun oğlu rəhmətə gedir. Oğlunun oğlu özü də gəlmir. Onun hardı ki 4 dənə oğlu var, 2 dənə qızı var. Heç biri gəlmir. Balaca oğlunun arvadı gəlir ki, ev boşalın deyə. Mülkiyyət deyir bizim. Hə, mülkiyyət bizim. Biz günün qayıntasının, atasının yazığı gəlib o vaxtı bizə. Burada əlimizə raspiska var ki, biz onu pulla almışıq orada. Posta düzdür, orada pul yazılmır mı nə belədir? Mənimlə genəli yalan danışmaq istəsəydim, yazıq gəlim ki, 25 mübərəm almışıq, 50 mübərəm almışıq. Demirəm ki, anam rəhmət edir ki, 12 mübərəm almışıq. Demirəm ki, 12 mübərəm anam da almışıq. Bəs bu proses məhkəmədə həm olunur da? Yəni, məhkəmədə vermiş, Nəsimi rayonuna onlar vermişlər bizə sonraki çıxarma məsələsi ilə. Onlar vermişlər. Birinci onlar verir. Onlar verirlər bizə, hə. Orada da ne, qərar çıxartdı ki, bizim yaşamaq hüququmuz orada var, yaşamaq hüququmuz var. Üzr istəyirəm. Siz pasport qeydiyyatından həmin ünvana qeydiyyatdasınız, yoxsa... 62-ci ildən 62-ci ildən, mən uşaq olsam da, 62-ci ilin ayın 14-də ev alıblar, 17-də praktika düşürlər hamısı. Mənim böyük qərdişim olub, anam olub praktikada, biz olmamışıq, biz anamın üstündə olmuşuq, uşaq olmuşuq ona görə. Anamla qərdişim praktika olublar, mənə görə sonra böyük dənə, əskər gedməsinə gəlmiş, gelib gəlmişim. Başa gəlir orada həmişə. Qeydiyyat olur. Başsənə o vaxtın, bu vaxtın, hə. Bəs məhkəmə nə yerdir, vəziyyət nə yerdir məhkəmə? Məhkəmə biz daxil edə bilmir ki, bu biz kağız raspiskanı. Bu deyir ki, raspiska heç nədir. Nətə raspiska heç nə ola bilər ki, 3 dənə adam, 2 dənə adam şahid ola bilirsə, nətə zakon olur. O boyda adam özü qol çəkib, öz əli ilə satan insan. 2 dənə qonşular onların adamlardır, bizim yox ha. Biz onları sanmırıq da. Bunun öz qonşulardır. Onlar da qol çəkib, hə. O adam satıb bizə böyle, biz satıb bir sözü yoxdur orada. Yazıb postaya orada yazıb, zdayu. Yani verdim. Zdayu yani verdim. Verib, ömürlük veriyorum buranı. Heç benim onlara pretensiya bile yoxdur. Onu sen yazdın, burada pretensiya bile yoxdur. Pretensiya yazmayı ne sakin ona? Tələbim yok. Tələb eləm. Etiraz eləmeyeceğim. Ben yine de istiyor yaşayı yaşasınlar. Egerleri bunlar, eğer bu evden çıkmayı isteseler, evi satıb, yanısı bunu veririm bunlara. Elə yazın. Hə. Əgənləri, mən çıxarım ev mənə lazım olsa, bunlar yazır. Mənə ev lazım olsa, evdən çıxarım istəyirsən bunları. Bütün tələblərini yerinə yetirəcəm. Deyim mi, 10 min verəcəm, 5 min verəcəm. Yazır ki, bütün tələblərini yerinə yetirəcəm. Bəs indi məhkəmə nə yerdə? Məhkəmə heç nə, məhkəmə deyir, yaşa deyir, sənə deyir, çıxarmaq ixtiyarı yoxdur, yaşa gələ. Bəs qarşı tərəfsiz məhkəmə? Qarşı tərəf deyəndə, qarşı tərəf deyir, istəmir axı o qarşı tərəfin, o torpaq qarşı tərəfin olmayacaq qarşısa. Biz de bilməmişik bunu. Mən 2001-ci ildə səs olub, Sabunçu məhkəməsində bunun adından orada izahatlar verilir. Orada mənim adımdan yazılır ki, mən bu adamı tanıyıram. Bilirsiniz necə olub? Bizim əsas, indi bu dəqiqə məhkəməmizin uzanmanın ən birinci səbəbi odur ki, 2001-ci ildə mən orada qeydiyyatda olula, yoldaşım, uşağım qeydiyyatda olula. Bunlar Möhsümova kifayət Allah verdi qızı həyat yoldaşında, o evin gəliniyəm mən. Demək, mənim oğlum 99-cu ildə doğulan vaxtı, orada qeydiyyatda olduğum üçün, uşağımı da qeydiyyata saldım uşağım, yoldaşımı da qeydiyyatda yaşayırıq. 2001-ci ildə bunlar gediblər Sabunçu məhkəməsinə. Birinci ixtiyar yoxdur, Nəsimi rayonunun ərazisində yaşayan bir adam mülk burada yerləşirsə, Nəsimi məhkəməsinə müraciət eləməyib, birbaşa gedib Sabunçu məhkəməsinə. Nə bilim, orada indi tanış olub, nəyə görəsə, bu qanunsuzdur. Mən Nəsimi ərazisində yaşadığım, mənim ixtiyarım yoxdur başqa rayona gedib məhkəməyə verməyə. Orada mənim yoldaşımın adından yazıblar ki, hansı ki 62-ci ildən orada qeydiyyatda olur yaşayan bir adamın adından bu yaxınlarda protokola baxmışıq, apellyasiya məhkəməsində araşdırmışıq ki, demək 2001-ci ildə bunun adından orada yazıblar ki, güya Abdullah izahat verir ki, mən bu evdə 62-ci ildən kirayənişin yaşayıram. Yoldaşım, mən o evə 97-ci ildə ailə qurmuşam, qanunu getmişəm, JK müraciət eləmişəm, qaynənəmin razılıq kağızı olub. Qonşuların razılığı ilə qeydiyyata düşmüşəm qanunu, qeydiyyatdayım, yaşayıram. 5 maylar şeyləm ki, mənim adımdan da indi sizə göstərirəm həmin onun yazdığı şikayəti. Güya mən JK 500 dollar rüşvət vermişəm, qeydiyyata düşmüşəm, güya qaynənəm. Halbuki bizim orada kağızımızda da var da, 62-ci ildə ev alınında o vaxtı bu SSR-də belə bir qanun vardı ki, başqa ölkədən gələn bir adam
o 226-cı maddənin 74-cü bəndində elədir ki, başqa bir ölkədən gələn adam 3 gün müddətinə pasport qeydiyyatına alınmalıdır. Bunlar 14 yanvarda qaynənəm evi alan kimi avtomatik oğlu, qızı, hamısı qeydiyyata düşüblər. Ancaq mən... Bəli, Dərbənd şəhərindən köçüb gəliblər. Esteridə o vaxtı Dərbənddən köçüb gəliblər, evlərini satıb gəliblər. Sonra biz bu Nəsim məhkəməsindən qutarandan sonra biz götürdük bunu, biz verdik bunu Nəsim məhkəməsindən sonra, biz araşdırdıq ki, inzibati məhkəmədə üstü açıldı ki, demək bizim bugünə düşməyimizin səbəbi Sabunçu rayon məhkəməsinin o çıxartdığı qanunsuz qərarıdır. Çünki bunun adından izahatlar var, bunun orada qolu yox. Güya ki, biz orada kirayənişin yaşayırıq. 4 dənə qonşunun qanunsuz evini öz adlarına keçirdiblər, şahidlərin iştirakına imzası ilə. Halbuki biz orada yaşayırıq. Bir də bir şey sizin nəzərinizə çatdırım. Belə bir qanun var da, ev özəlləşəndə, girov qoyulanda, alınanda, satılanda o evdə yaşayan qeydiyyatda olanların hamısının iştirakı imzası vacibdir. Mənim evim özəlləşibsə, nətər mən orada qeydiyyatda olmuşam. Bu əmlak komitəsinə bir gəlib soruşmadılar ki, sən kimsən bu evdə yaşayırsan? Sənin burada qeydiyyatın var, yoxdur. Həmin o məhkəmə gedən momentində BT-dən nümayəndə gətirmiş. Düzü mən onu evə buraxmadım. Mən o evdə yaşayıram, qeydiyyatdayam, mənim ixtiyarım var. Mən heç kimi məhkəmənin qərarı olmadan evimə buraxım ki, gəl mənim evimə bax. Mən buraxmadım, o da qayıtdı, getdi. Məhkəmə prosesi necə? İndi mən 2013-cünün avqust ayında məhkəməmiz gedir. Nəsimi rayon məhkəməsində Xumar Mərdanova qərar çıxartdı ki, bunların burada yaşamaq hüququ var, bunlara indiki bazar qiymətlə kompensasiya ödənilməsən, yaşamaq hüququna xitam verilə bilməz. Belə bir qərar çıxartdı. Ancaq biz ona dedik ki, biz istəyirik ki, yaşadığımız ərazi, ev özəlləşdirək də, adımıza kupça olsun. Onda o da ona əsas tutdu, bizim iddiamızı təmin eləmədi ki, o vaxtı həmin o kağız öz aralarında alqı-satqı olub, notarial qaydada olmuyor. Notarial qaydada olmasa da, bax, indi mən sizə göstərim. Mənim qonşularım, 62-ci ilin köhnə qonşuları, gediflər notariusa, bax, bu da təsdiq olmuş kağız. Notariusun təsdiq olmuş kağızı. Burada qonşularım da təsdiq eləyib ki, həqiqətən mənim qaynənəm Məlikova Xilqət Hacıbaba qızı 62-ci ildən bu evi alıb. Pul ödüyüb, alıbdır. Biz onun qapısını sındırıb evinə girməmişik, bir şey eləməmişik. Pul verib, almışıq, qeydiyyatda, bu da notariusun kağızı. Təsdiqlənib, bəli. Bunu verənlərə deyir. Bu deyir ki, bu şahidlərin təsdiqidir. Sizin alqı satqınızı bu təsdiq eləmir. Sizin əsas alqı satqınızı bu kağız notarial qaydada olmayıb. Öz aranızda olur. O adam da ölüb, onun oğlu da ölüb. İndi əsas bizə bu məqsədi gətirir ki, sizin orada yaşamaq hüququnuz var. Gedin, yaşayın. Belə nətər yaşayaq biz? İki gündən bir gəlir. O da deyir ki, 2000-ci ildə bizim ixtiyarımız çatırdı ki, biz gedib özümüz kupsa çıxarda bilərdik. Biz gedməmişik, xəbərimiz olmuyor, bilməmişik ki, biz çıxarda bilərik kupsa deyə hökumət dəyişən vaxtında. Bunlar gəliblər ki, burada yaşayan bir həyətdir, bunlar neçə illərdə olmayıblar. Sollanan adamdır. Hə, 2000-ci ilə gəlib kupsini köçürürlər zatlarına. Ondan başqa da, o həyətdə 4 dənə ailə olub, o ailələrin də parkatorlarına zatlarına səhətlər, kağıt götürürlər ki, o insanlar burada heç kəs. 4 dənə ailə növüşüb, 4 dənə ailənin heç bir dənə adamı saq qalmayıb. Deyirlər ki, heç kəsirlər yoxdur, olay adamların, bunların burada. Ona görə də o 4 dənə ailənin payını da bağışıblar bunlara. Apellyasiya məhkəməsində İkram Şirinov idi bizim hakimimiz. O orada dedi ki, sizin orada yaşamaq hüququnuz var, sizi oradan heç kim çıxartmır, çıxarda da bilməz. Sizi o vaxtı oradan çıxarda bilərlər ki, sizin razılığınız oradan indiki bazar qiymətindən yaşadığınız əraziyə uyğun, sizə orada kompensasiya ödənilsin, çıxsın. Düzü orada mənə sual verdi ki, bəlkə siz razılaşasınız, bəlkə barışasınız. Dedim, biz davə eləməmişik ki, evini istəyir, indiki bazar qiymətindən mənim kvadratımı pulum versin, mən çıxım. O razılaşmadı. Bircə sizin nəzərinizə bir şey çatdırım ki, 2013-cüdən məhkəmə gedir. Həmin iddiaçı üzə çıxmış. Gəx deyirlər, xaricdədir. Xaricdədirsə, Nəsimi apellyasiya məhkəməsinin hakimi Xumar Məhərrəmova
Orada qıza sual verdi ki, hanı sənin yoldaşın? Dedi ki, xaricdədir. Dedi, onda gedin, xarici o hansı ki gedirlər. Oradan bir kağız gətirin, görün nə vaxt bu xaricə gedib. Gələn dəfə məhkəmə olanda heç o söhbətə qayıtmadılar, heç məhkəmə də olmadı. Polunu alır, qutardı. Bununla da məhkəmə oldu, getdi. Məhkəmə o gün əvvəl demiş ki, səhəsül məsələsi tutulanda hələ bir keçəli bir söhbət olmayıb. İndi sizə bir söz deyim. Bu məhkəmələr, məhkəmə nədən ötəridir? Nəyə görə məhkəmə iddianın 4 ildir məhkəməyə dəvət eləyə bilmir? Demək, Ali Məhkəmənin sədrinin təqdimatı olub, hansı ki bizim orada iddiamız təmin olunub. İndi mən sizə göstərim. Apellyasiya məhkəməsində həmin o 2001-ci ildə olan qətnamə, bax bu həmin qətnamə, qanunsuz olduğu üçün hakim Məmmədovun iştirakı ilə qanunlu məhkəmə olub, iddiamız təmin edilib. Sonra bu qız götürüb ora şikayət yazıb ki, güya qarşı tərəf dəvət olunmuyub. Orada da Ali Məhkəmənin sədri Ramiz Zayev orada təqdimat yazıb ki, qarşı tərəf məhkəməyə dəvət edilsin. Deməyib ki, sən qanunsuz yaz ki, baxılması qeyri-mümkündür. Deyib, yəni qarşı tərəfi də dəvət elə. Qarşı tərəfin nümayəndəsi üzə çıxmadı, onun iştirakindən yazdı ki, bu qanun baxılması qeyri-mümkündür. Elə o cürədə qalıb. İndi biz yenə vermişik Ali Məhkəməyə. Yəqin ki, bu ay yenə bizim Ali Məhkəməmiz olmalıdır. Mən çalışacağam ki, sədrin qəbuluna da düşüm. Çünki sədrin bunların bu ədalətsiz çıxartdığı qərardan xəbəri yoxdur. Dəfələrlə məktub yazmışam, dəfələrlə müraciət eləmişəm. Heç bir kəs bu qədər məktublarla heç ara müraciət eləyə bilməz. Prezidentdən tutmuş, bax bu MTN-in məktubudur, hədə qorxu gəlib ki, MTN-də işləyirəm. Bir belə məktubum var. Bir belə məktubla mən pul verib ev alarlar, qanunu, qeydiyyatda olurlar. Yaşadığım halda mən yaşadığım evin kupçasını ala bilmirəm. Mən nəyə görə pul verib ev almışamsa, nəyə görə ev mənim adıma özəlləşməsin, nəyə görə mənim istəm ayrılmasın, nəyə görə məhkəmələrə müraciət edirəm dəfələrlə ki, mülk işidir, baxış keçirdin, gəlin baxın görün bu evdə kim yaşayır, 55 ilin, 60 ilin qonşusu var, qonşulardan soruşun, deyin ki, bu evdə kim yaşayır, bu evi alıblar, yoxsa bunun qapısını sındırıb bu evə giriblər, evə baxış keçirtmirlər, dəfələrlə demiş ki, ekspert gəlmir, evə baxmır, kim yaşayır, kim qeydiyyatdadır, maraqlanan yox. Bəs Ali Məhkəmədə tərəfləriniz yerinə yetirilməzsə, işi Avropa Məhkəməsinə göndərəsiniz yoxsa? Bəli, mən hara lazımsa, sonuncu məhkəməyə qədər mən sənədimi alınca, hara lazımsa mən müraciət eləməyə hazırım. Lazım gəlsə, prezidentin qəbuluna da girməliyəm ki, haqsızlıq olar da bu qədər də olmaz ki. 55 il ata oğluna, oğul atıya öz evini vermiş. Qohumu deyiləm, bacım deyil, qardaşım deyil. Demək, mən bu evi almışam ki, mən burada qeydiyyatdayım, mən bu evi almışam ki, 55 ildir mənim adıma kommunal qəz keçir. Bir belə mənim qaz, su, işıq keçirmişəm, baxın, hamısı. Bəs indi bu adamlar ölən rəhmətə gedən evin birinci yiyəsi nə idi? Oğlunun yoldaşı, gəlini. Oğlunun yox, oğlunun. Nəvəsinin gəlini yoldaşı. Ha, o nəvəsini öz iddia qaldırmıyor da. Çıxmır ortaya. Nəvəsini qaçıb bizdən gəlmir. Mən yenə də deyirəm. Yoxdur, gəlmir. Həmin Kərimov Kamil dəfələrlə bizim həyətə, orada onların bir yeri var işte, uçmuşdu. Oranı gəlib tikəndə dəfələrlə həyətə gəlib. Heç vaxtı bizə deməyib ki, bu evi sizə babam satmayıb. Həmişə deyib ki, qanunu. Qonşular da bilir. Qonşulara da deyib ki, o mənim babam o evi satıb onlara. İndi üzə çıxmır adam. Hakim ona sual verir. Hakim ona sual verir ki, nəyə görə sənin yoldaşın məhkəmədə iştirak eləmir? Onun həyat yoldaşı deyir ki, yoldaşım utanır. Nəyə görə utanır ki? Və utanırsa, niyə ortaya çıxmır? Mənə şəhər böhtən atır ki, güya mən onu təhqir eləmişəm, döymüşəm. Mən yenə deyirəm, əgər o kişidirsə, adın kişi qoyubsa, çıxsın gəlsin. Gəlsin, məhkəmədə mənim üzümə qarşı desin ki, mən onu nəinki döymüşəm, mən heç ona əlimi də belə vurmamışam. Biz o ailədən, o tərbiyədən çıxmamışıq ki, kimisə kişisini döyək, ya kimisə təhqir eləyək. Bizdə o adətən olmuyor. Bəs sizdə vəkil var mı bu işə? Var, vəkilimiz var. Qarşı tərəfində vəkil var? 12 də birdən olur, birdən olmuş. 2013-cü ildə bizim vəkilimiz var. Çox da savadlı vəkildir. Telman Əbilov, qəşək tanıyır Ramiz müəllimi. Sən zəhərdir, o MT-də işləyir. Düzdür, xadim işləyir MT-də. Sonra gəl, kimsə oradan zəng edən var. Çünki zəng edən varımız... Bilmirəm, onun arxası dayağı kimdirsə,
oranın adından istifadə edir. Jektdən gedib bir də ispatı almayan, o jekti təsdiq edə bilər, jektmizdən. Heç ispatı almayan, ona ispatı vermək bilər. MTN-dən zəng gətirirlər ki, bəs ediblər ki, bəs siz xadimlərinə pul istəyirsiniz, ya. MTN-dən bu hədə qoxu gəlir, ya. Jektin istəyir ki, siz xadimlərinə pul istəyirsiniz, ya pul istəyirlər bu, ona görə ispatı vermir. Amma sizə verirlər ispatı? Mən alacağım, bu vaxt gedib, qeydiyyatdayım, yaşayıram 55 ildir. Belə pasport qeydiyyatı falan. Damoboy kitab var orada, damoboy kitabda, nə deyirlər? Damoboy kitabda, bax göstərim bircə dəqiqə siz Allah, siz narahat eləməyin. Bircə dəqiqə göstərim sizə, Jekin bizə verdiyi arayışı. Bax onun mənim haqqımda yazdığı şikayət. Kərbəlayı Rəcəb kimdir? Onlar hamısı tanımır. Söhbət isə onlardan gedir. Bu insanları mən heç tanımıram, eləmirəm. Burada sizi 5 nəfər gedir, eləmirəm. Hə, onlar 5 nəfər yox, həyat 5 nəfərin olur bu vaxtı. Bakın, Jekin verdiyi arayış. Hamısı bizim ailə üzvlərimizdir. Neçənci ildən qeydiyyatda olur, neçənci ildə orada yaşayır. Hamısı bax, oradakı bizim ailəmizin üzvləri. Onlar heç mən tanımıram, eləmirəm, heç tanımıram. Kərbəlayı Kamil kimdir? Həmin hansı ki o indi iddiaçı var, odur, o üzə çıxmayan, qaçıb gizlənən. Lakin bu ünvanda pasport qeydiyyatı yoxdur. İndi pasport qeydiyyatı düşüb o adam? Düşməyir, deyil. Sadəcə qurca onun adındadır. Bir dənə qərdişi gətirib salıb ora qeydiyyata qərdişini. Azərbaycan onun mirzə dansı gəlir. Mövsumov Abdulla kimdir? Mövsumov mənə. Siz. Mövsumov kifayət. Mənə. Mövsumov intiqam oğludur, Kərimov Mirzə. O vehisə kupça bir yerdə olduğu üçün o vaxtı 2001-ci ildə orada Jekdə də var. Qeydiyyata düşüb vehisəyə. Vehisəni də satıblar başqada mı? O da satıb başqada mı? Amma oğlan orada qeydiyyatda qalır. Bircə dəqiqə xahiş. Kamil bizdə kimdir? Həmin o Kamilin qardaşı. Orada yaşamır. Bilmirik harada yaşayır o. 2001-ci ildə həmin o evi satıblar. Məlikov xilqət anam idi. Məlikov xilqət anam idi. Hə. 1997-ci təvəllüddür, 62-ci ildə qeydiyyatda olub, 2000-ci təvəllüddür, məsələ qədər qeydiyyatdan çıxarıb. 44-cü təvəllüddür, Mövsümün Zakir qədəşimdir. 70 qeydiyyatda olub, 71-ci təvəllüddür, qeydiyyatdan çıxarıb. Düşüb, sonra çıxıb. Hə, yox, qədəşim əskərlik kimi burada olub, əskər sonra gəldi, sonra çıxı getdi Dağıstana, hələ qalıb orada. Bətura kim deyil, yox. Bacım deyil. O da hələ gedən sonra orada. 86-cı da qeydiyyatdan çıxıb. 66 təvəllüdlü Xanlı Tənənə Rəfi qızı. Onun bacısının qızı. Bacım qızı da bir əmir gedir bu da. Qeydiyyatda olub, bir neçə müddətdən sonra qeydiyyatdan çıxıb. O da ərə gedən sonra qeydiyyatda, sonra əmir gedir bu. Bu ev özəlləşəndə sizə bir şey deyim. Ev özəlləşəndə, məsələn, 5 dənə otaq varsa, 5-i də eyni vaxtda özəlləşir. Nəyə görə 2001-ci ildə çıxan kupçanın başında yazılır təkrar qalan hissəyə, demək qalan bizim evi o vaxtı keçiriblər adlarına. Bir də ki, nəyə görə, bax burada var çıxarışlar, nəyə görə hamının evinin ölçüsü göstərilir ki, 5 otaq var, kvadratı bir belədir. Siz bir dəqiqə baxın buna. Bu nədir belə? Texniki pasport. Hansı ki, 2001-ci ildə gedib o sabunçu məhkəməsinin qərarından kupça çıxardıblar. Baxın, başdan yazıb təkrar qalan hissəyə. 2002-ci'dən bən xəbərimiz olmuyor, 2013-2002. Biz bilməmişik ki, biz qeydiyyatda yaşayırıq. Biz hər dəfə kupça çıxartmağı istəyəndə, mən ona görə üst açıldı ki, mən istəyirdim kupça çıxartmağı, onu da dedilər. Bax, Kərimov Kamilin adı olan yerə baxın burada. Adının qabağı boşdur, bilinmir. Neçə otaq var, kimin adındadır. Onlarda hissə olmuyor, onları 15-də bir hissə olurlar. Bax, indi yenə bu ay bizim ola bilsin ki, ali məhkəməmiz oldu. Çünki bizim sənədlər onun gerektiği kökünden tapmaya lazımdı kökünü. O köküne bastı. Yani evden siz çıkartabilir adam. Çıkarmaya... İhtiyar yoktu, çıkartabilmez. Yok, hakim diye ki çıkartabilmez. Ancak... Siz şikayetiniz oldu ki kupça almaz. Kupçam canlı. Evet, kupça almaz. Kupça pul almış, böyle almış. Bu ayrı kupça bir şey. Ona göre de bizim lazımdı ki hem o sabunçu mahkemesini... Bu heyet hiç kulağın olmayıydı. Onları özelleştiren vakti o vakti. Dört tane aileni bunlar atıbla bayra, atıbla bayra icazası olan icazası olmalıdır ki öz adını keçirmək üçün. Cəmaatın bir polisdən polis bunları icraşə edib ki, hep bunu insana, hep bunu insana yoxdur, bu insana heç kəsi yoxdur. Niyədir ki, onun oğlu bir zorluqdur. Hələ şey ola bilər ki, dört tane ailənin heç bir insanı qalmasın. Övlad olmasın, hələ şey olar, olmaz. Olmaz ki. Bunlar pul verir bənlər, alıb o kağızı ki, ona görə gelib keçirib adını həyəti. Bəlkə də mənə satdığı həyət elə olar birinin olur, heç özünki deyil. Onu heç kim bilmir. Kimi satıb bizə? Özünkini satıb. 5 tane ailənin evi olur burada. Bir belə qətnamə olar. 2013-cü ildən təkrar-təkrar, üçüncü dəfədir ki, fırlanırıq ali məhkəməyə. Bu qədər də haqsızlıq olur da bu qədər də olmaz ki.
Sonra ombudsman Elmira Süleymanova, ondan sonra Xarici İşlər Naziri, Ədliyyə Naziri, o bir yer yoxdur ki, mən əmlak komitəsi, hər yerə mən icra hakimiyyətindən belə, hər yerə mən müraciət edirəm, hamısı da bu işi məhkəmə həll edir. Elə mən ancaq ki, bura MTN-ə qədər yazmışam, MTN-dən də cavab gəlib ki, o sizə hədə qorxu gəlir, ona görə deyib, oranın içkisi deyil, mülkü içkidir bu adam. Yaxşı, elə kiminsə adamı varsa, kiminsə arxası varsa, 55 il yaşayan adam qanun hamı üçün qanundur. Qanun hamı üçün qanundur. Tək bizə aid deyil qanun. Yox, əsas bizim o şeyimiz var, raspiskamız. O raspiskanı bu hökumət necə prezidentlə nə istəmir. Hakim deyir, bu kərbəyə boş kağızdır. Ha, bu necə boş kağızdır, 3 dənə qol çəkim ona. Satan adam qol çəkib. 2 dənə şahidlə qol çəkib. İndi sizə bir söz deyim ki, əsas odur. Tanımayan bir adam, əgər həqiqətən biz onların heç nəyi deyiliksə, düzdür, heç nəyi deyilik biz onların. Biz o evdə nətər yaşayırıq, nətər gəlmişik, ora çıxmışıq. Yox, nə qədər kağız verib ona babası? 55 ildir, babası nəyə görə yazırdı ki, bu evə qarşı mənim heç bir tələbim yoxdur, mən heç vaxtı bunları oradan çıxarda bilmərəm.